Reala baxırsınız, bugün Azərbaycanda Ramazan bayramı qeyd olunur. Qeyd eləyək ki, bu bayram aprel ayının 14-də başlamışdı. Məhz bu münasibətlə bayram namazları təşkil olunur, qılınır. Bu proses ölkənin bir sıra məscidlərində icra olunur. Eyni ilə də bizim hazırda yanında dayandığımız Təzəpir məscidində təşkil olundu. Burada bayram namazı qılındı, xütbələr oxundu, ayinlər icra olundu. Onu da vurğulayım ki, bayram namazı Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadənin imamlığı ilə icra olundu. Burada əsasən bu bayramın müzəffər bayram olduğu vurğulandı, qeyd olundu ki, bu bayram digər Ramazan bayramlarından xüsusilə fərqlənir. Çünki artıq Azərbaycan, eyni ilə də Azərbaycan xalqı qalib xalqdır və qalib ölkədir. Məhz buna görə də ilk bayram namazı Azərbaycanın Renesansının vətəni sayılan Şuşada qılındı. Bayram namazı saat 9-dan etibarən başladı və ilk olaraq Şuşadan icra olundu. Bu, əlbəttə ki, hər bir Azərbaycanlının, bütün dünya Azərbaycanlılarının qələbəsinin, sevincinin bariz nümunəsi idi. Çünki 29 il idi ki, Şuşadakı məscidlər, eyni ilə də namaz qılınan yuxarı Gövhərağa məscidi namaz qılınmağa və namazın səsinə, azanın səsinə həsrət qalmışdı. Buna görə də bu bayramın xüsusi önəmi var, xüsusi əhval-ruhiyyəsi və mənəvi toxluğu var. Onu da vurğulayaq ki, bayram namazı bir sıra məscidlərdə icra olundu və eyni ilə də bir qədər bundan əvvəl Təzəpir məscidində həyata keçirildi. Yenə onu da qeyd edək ki, bayram namazı Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadənin imamlığı altında baş tutdu. Biz də Real Televiziyası olaraq sizi bayram münasibəti ilə təbrik edirik. Süfrələriniz bol ruzili, hər zaman qələbə əhval-ruhiyyəsində olasınız. Real izləməkdə davam edin.